Yaxın vaxtlarda Dənizkənarı Milli Parkın genişləndirilməsi ilə bağlı layihələr həyata keçiriləcək. Milli Park geniş, əhatəli və dünyada ən gözəl milli parklardan biri olacaq. Bu barədə Səbail rayonu icra hakimiyyətinin başçısı Asif Əsgərov məlumat verib. Möhtərəm prezidentimizin demək özü də tədbirlərdə keçirilən demək 3 ayın yekunda da çox geniş formada bunu bildirdi ki, demək milli park böyüməlidir, bir beybətə qədər bu uzanmalıdır. Hal-hazırda orada çox geniş tədbirlər həyata keçirilir. Orada ilkin olaraq orada məskunlaşmış, neft şirkətinin ərazilərində məskunlaşmış, öz başına hətta belə məskunlaşmış insanların köçürülməsi məsələsi həyata keçirildi. O dövlət tərəfindən müəyyən kompensasiyalar ödənildi və orada çox geniş miqyaslı işlər hal-hazırda görülür və yaxın zamanda demək orada müəyyən layihələrin həyata keçirilməsi üçün də proqramlar həyata keçiriləcək. İcra başçısı Bayıl ərazisində baş verən sürüşmə hadisələrindən də danışıb. O, həmin ərazilərdə fövqəladə, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Səbayıl rayon icra hakimiyyətinin lazımi işlər gördüyünü söyləyib. Asif Əsgərov əlavə edib ki, sözü gedən ərazilərdə vəziyyət sabitdir. Nərmin Əhmədli, Elvin Hacıəliyev, Yurt Xəbər.